İstanbulda Amerika Birləşmiş Ştatları, Ukrayna və Türkiyə nümayəndələrinin iştirakı ilə 3 tərəfli görüş keçirilib. Görüşün əsas məqsədi Rusiya-Ukrayna müharibəsinin sona çatdırılması və bölgədə davamlı sülhün təmin edilməsi olub. Danışıqlar Türkiyənin Xarici İşlər Naziri Hakan Fidanın sədrliyi ilə keçirilib. ABŞ heyətini dövlət katibi Marco Rubio, Ukrayna üzrə xüsusi nümayəndə Kit Kellogg, ölkənin Türkiyədəki səfiri Tom Barak təmsil edib. Ukrayna isə danışıqlara Prezident Volodimir Zelenskinin ofisinin rəhbəri Andrey Yermak, Müdafiə naziri Rustam Umerov və Xarici İşlər naziri Andrey Sibiqa ilə qatılıb. Danışıqlar saat yarım davam edib. Görüşdə tərəflər Ukrayna-Rusiya müharibəsinin sona çatdırılması üçün birgə fəaliyyət göstərməklə bağlı razılığa gəliblər. Diplomatik mənbələrə görə Trump-Putin görüşünün təşkili də gündəmdədir. ABŞ prezidenti də ilk fürsətdə Putinlə görüşəcəyini bildirib. Ağ Evin rəhbəri bunu Birləşmiş Ərəb Əmirliklərinə səfəri zamanı jurnalistlərə açıqlayıb. O, Vladimir Putinlə mümkün qədər tez görüşmək istədiyini söyləyib. Biz bunu təşkil edəcəyik, deyə Trump vurğulayıb. Ruqiyyə Nəcəfli, Humay Cəfərova, Mira TV.